sabah yağı atıftı, güzellik de güzellik. Arak şimdi de. Çaşırın yanına çekirin. Keşten duman bastı. Beleden Qarabəyəl tərəfindən yağışdı. Bu gələn yağışdı. Bak, bozaran yağışdı Qarabəyəl tərəfindən gəl. Buradan da belə qayıtdım Ərikliyə. Təəssüflər olsun ki, armud ağacı aşıq yerdədir. Elə bir doludur, dolu gəldi. Bəl aşağı gələm doludur. Böyük düzən aşağı gəlir. Gün var.